burada kaç? Saat ne saat? Saat yaptı geliyordu. Kardeş saat 11'di. Yakışı oldu. Bu dəlidin nədi? Maşının altında saat mı olur? Bu qabaqdan qaqaşlarım dən sorsun dəqiqləşdirin. Salam qaqaş, saatın seçəni. Qaqaş, saat 11 tamamdır. Yaxşı sağ olun. Bu maşının altına baxmaqla saat mənə nətər dedi. Qoy bir dənə özünə sorsun, daha çox maraqlı. Qaqaş, bir də salam. Saat neçədir, zəhmət olsa bir də bax da. Qaqaş, saat 12.05'liyə geçdi. Yenə güldü. Qaqaş, sana bir tane sual verim. Maşının altına baxıb saat nətər örgənsən, onun sirdin madinə sana 20 maddı pul verəcəm. Deyim, ne deyim mənə? Prost 20 maddı birinci ver elə. Yaxşı. Hə, sən qadıram. Bak, bu maşının altında saatlı bomba var. Ya saatı da ondan bilir. Hə, bomba? Dəlidin nədir? Gün də Allah özü belə yetirdi. Savad Allah kərdir.